şəhidimiz Xəyal Elxanoğlu Süleymanovun bu gün doğum günüdür. Yaşasaydı 26 yaşı olacaqdı. Xəyal Süleymanov Şəmkir rayonunun Şəhidlər kəndində 27 Noyabr 1996-cı ildə anadan olub. O, həqiqi hərbi xidmətdən qayıtdıqdan bir müddət sonra ordu sıralarında müddətdən artıq hərbi qulluqçu kimi xidmət etməyə başlayıb. Xəyal 44 gündük Vətən müharibəsində Hadrud, Qubadlı, Laçın, Kəlbəcər və Şuşa uğrunda döyüşlərdə iştirak edib və Şuşanın azad olunmasına görə medal ilə təltif olunub. 44 gündük müharibədə ağır məğlubiyyəti həzm edə bilməyən Ermənistan silahlı qüvvələri sentyabrın 12-də Kəlbəcər, Laçın, Daşkəsən və Zəngilan rayonları istiqamətində geniş miqyaslı təxribat törətdi. Kəlbəcər rayonu istiqamətində təxribatın qarşısının alınmasında Quru qoşunlarının komando brigadasının hərbi si kimi iştirak edən Xeyal Süleymanov döyüş tapşırığını yerinə yetirərkən şəhid olub. Ölümündən sonra Xeyal Süleymanov Azərbaycan bayrağı ordeni ilə də təltif edilib. Xeyal qorxmaz, igid, qəhrəman bir oğul idi. Heç nədən qorxmurdu isteyirdi ki həmişə qalib gələr. Son beş imladdığına görə evdə ona laf çox bağlı idi. Elə məni qoruyurdu. Özün özünü düşünmürdü. Xayal haqqında, xayalsız danışmaq çox çətindi. Xayal özü qədər də iz qoydu getdi. Döyüş onu qorxutmadı. Daha da xayaldakı gəzəb, düşmənə nifrət, çünki onun yanında dostları, can qardaşları şəhid olmuşdu deyə növbətən yəni döyüş olsa da, müharibə yenə olsa da, ancaq onun geri çəkilmə yox. Ancaq qabağa getməy, həmin qardaşlarının qisasını almaq idi, yəni fikrində